Dünyanın ən böyük və ən sirli kahinlərindən biri olan Balkanların Nostradamusu ləqəbli Vanganın həyatı hər kəsin maraq dairəsindədir. Vanga 31 dekabr 1911-ci ildə indiki Makedoniya Respublikası ərazisində anadan olub. Əsl adı Vangelia Pandevadır. Vaxtından əvvəl dünyaya gəldiyi üçün yaşayıb-yaşamayacağı bəlli olmayıb. Buna görə də ənənəyə uyğun olaraq ona ad qoyulmayıb. Ona yalnız ilk dəfə qışqırıb səs çıxardıqdan sonra Bolqar sözü Evangelosa bənzər Vangelia adı qoyulub. O həyatının əksər hissəsini Bolqarıstanın Kosquq dağlarında keçirib. Скажи несколько слов о том, что будет в следующем году. Не отмахивайтесь от меня. Поставьте его правителем. Только он может все ясно сказать. Он поведет хоровод. Он уже везде побывал, и в Америке, и в Лондоне. Ты про выборы? Сейчас люди все сами выбирают себе. Не смеши. Когда это люди могли что-то решать? Каким таким людям пожелать? Ложь! Пожелай что-нибудь людям. Нечего их, нечего жалеть. Ты не обязана говорить, но поскольку ты человек, за которым мы все следим, и твои слова, твои поздравления важны. Да сколько же повторять еще? Идите делать портреты. Выставили меня, как циркачку. Идите. Dünya görüşünə görə bir herbalist olan Vanganı milyonlarla insan paranormal istedadı olan biri kimi tanıyıb. Uşaqlıqda mavi gözlü, sarı saçlı, normal qız uşağı olan Vanganın həyatının dönüş nöqtəsi bir qasırğa olub. Həmin qasırğa kiçik qızcığazı yaşadığı yerdən 2 kilometr uzağa atıb. Tapıldığında gözləri qum və toz dənələri ilə dolduğu üçün görmə qabiliyyətini itirmiş olub. Üzərində əməliyyat aparılsa da bir daha görmə qabiliyyəti bərpa olunmayıb. 1925-ci ildə Zemun şəhərində yerləşən Körlər Məktəbinə aparılıb və orada 3 il təhsil alıb. Məktəbdə ona körlərin istifadə etdiyi Brail əlifbası, hörmə, kulinariya, piyano çalmaq və əmzli işləri öyrədilib. 1939-cu ildə tutulduğu plevra xəstəliyi onun gənc yaşda ölməsini vəd edib. Ancaq Vanga tez bir zamanda sağalıb. İkinci Dünya Müharibəsi zamanı yaxınlarının ölüb-ölmədiyini bilmək istəyən hər kəs Vanganın yanına qaçır. И войдет отравленный дождь, и животные погибнут, и рыбы, деревья засохнут. Vanga 10 may 1942-ci il tarixində Dimitral Cüşterov adlı bir kişi ilə evlənib. Qısa müddət evli qalan cütlük Dimitarın Bolqarıstan ordusuna qatılması ilə ayrılmalı olub. O, 1947-ci ildə alkoqolizm xəstəliyinə tutulub və 1962-ci ildə vəfat edib. Vanga isə 11 avqust 1996-cı ildə döş xərçəngindən dünyasını dəyişib. Onun vəsiyyəti yerinə yetirilərək Petrik şəhərindəki evi muzeyə çevrilib və 2008-ci ildə qapılarını ziyarətçilərə açıb. İkinci Dünya Müharibəsinin nəticələrindən Qandinin ölümünə, 11 sentyabr hadisələrindən Obamanın ABŞ prezidenti olacağına dair bütün qlobal əhəmiyyətli hadisələrin nəticələrini bilən Vanga Donald Trumpın prezident seçiləcəyini belə xəbər verib. После конца света спасутся лишь те, кто избавится от злобы и зависти, кто сможет стать другим. Ничего не спасет, ни побег в другие страны, ни деньги, только чистота изнутри. Vanganın ən maraqlı öncə görmələrindən biri də Venera planeti ilə bağlıdır. O bildirib ki, 2018-ci ildə Venera planetində yeni bir enerji forması kəşf ediləcək. Lakin hazırda Venerada yeni bir enerji formasının tapılması qaranlıq məqamdır. Bu çərçivədə hər hansı bir kosmik işlərin aparılmasına start verilməyib. Ancaq bu il günəşin tədqiqatçısı Egeni Parkerin adını daşıyan və günəşin xaricini tədqiq edən bir araşdırma komandası işə başlayacaq. Bu araşdırma çərçivəsində Veneranın qravitasiya qüvvəsinin günəşin ətrafından keçmək üçün istifadə edilməsi planlaşdırılır. Кто умер? Ребёночек. Машина его задавила. Да, машина.
Ну вот она, машина. Как жаль, какой хороший ребеночек, как куколка. Боже мой, какой хороший ребеночек. Вот мячик держит. А как хорошо разговаривает, какой хорошенький. Как девочка красивой. И глазки, и одежда, и костюмчик. Ах, какие хорошие люди, ведь ничего плохого не сделали. Ничего ни у кого не украли, никого не злили. Вот о велосипеде мальчик твой спрашивает. О велосипеде? Да. О синих кроссовках спрашивает. Не понимаю, почему он у меня о кроссовках спрашивает. Есть у него кроссовки? Да. А папе расспрашивает о машине. Есть у вас машина? Есть. Что с ней не так? Какой-то дефект у нее. Осторожнее, ездить надо. Когда пройдет 1.5 года, я хочу, чтобы вы еще раз ко мне пришли. Будет еще ребенок, будет, не плачь. Будет у них еще ребенок, будет. Ванганың təxminlərinə görə 2028-ci ildə dünya miqyasında aclıq sona çatacaq. 2256-cı ildə isə Marsda koloniyalar qurulacaq, 2341-ci ildə yer kürəsi yaşanmaz hala gələcək. 2033-cü ildə qütb buzları əriyəcək və okeanların səviyyəsi yüksələcək. 2043-cü ildə müsəlman bir dövlət Avropanın tək hökmdarı olacaq. 2066-cı ildə müsəlmanların Romaya hücumu əsnasında ABŞ ani donma kimi iqlim dəyişikliyi edə bilən silahdan istifadə edəcək. 2076-cı ildə bütün dünya bir sinifdə olacaq, kommunizm qurulacaq. 2086-cı ildə insanlar anidən qocalma xəstəliyinə tutulacaq və 2091-ci ildə bu xəstəliyin çarəsi tapılacaq. 2100-cü ildə insanlar ikinci günəşi düzəldəcək və dünyanın hər tərəfi işığa qərq olacaq. 2125-ci ildə Macaristana kosmosdan siqnal gələcək və insanlar Vanganı xatırlayacaqlar. 2154-cü ildə heyvanlar yarı insan olacaq. 2167-ci ildə yeni bir din ortaya çıxacaq. 2170-ci ildə böyük quraqlıq və qıtlıq yaşanacaq. 2183-cü ildə Marsdakı koloniya yer kürəsindən müstəqil şəkildə fəaliyyət göstərəcək. 2256-cı ildə yad planetlər yeni xəstəliklər gətirəcəklər. Qeyd edək ki, Vanga Donald Trumpun prezident seçilməsindən sonra dünyada hər şeyin pis yöndə gedəcəyini və Avropa qitəsinin 2016-cı ildən etibarən boşluqda qalacağını da bildirmişdi. Alimlərin araşdırmalarına görə ikinci öncə görmə Brecht müqaviləsinə işarə edir. Ata Vanga ölümündən öncə böyük bir müsəlman qırğınının baş verəcəyini xəbər vermişdi. Bu isə IŞİD terror təşkilatının doğulması ilə əlaqələndirilmişdi. Bu cür videoların davamlı olmasını istəyirsinizsə, kanalımıza abunə olun və abunə olarkən kənardakı zəng işarəsində tıklayın ki, yeni videolarımızdan xəbərdar olasınız. Əsən qalın.